Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və salamu ala şəfil ənbiyəyi və mürsəlin. Və l-aqibətü lil-muttaqin. Və l-audvana illəllə zalimin. Rabbi şrahli sadri və yəssirli əmri. Və hlulukdətə min lisəni yafqahu qavli əmə bəd. Möhtərəm müsəlmanlar, ilk öncə siz salamlayıram. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh. Amma sonra bir nəfər sual verir ki, bəs... Salam aleykum və rəhmətullah. Bir daha salam aleykum. Bağışlayın, narahat elədim. Yaşar ağa, bağışlayın, çox narahat elədim. Ağacan, bərzax əhlişiyyət əhlüsünə də qəbul edir ki, bərzax aləmi var. Bərzaxın da müvəqqəti cənnəti, cəhənnəmi, əzabı, sevinci var. Qiyamətə qədər ruhların toplandığı yerdir, yaşayacaqları yerdir. Prosto bilmək istəyirəm odur ki, bərzaq aləmi dünyada yatıb gördüyümüz yuxu kimi mi olacaq, rüya kimi mi olacaq, yoxsa tam realdir, tam həqiqətdir. Bəzi alimlər var, Azərbaycan ilahiyyətçilərdir, adlarını çəkməyəcəm, güclü ilahiyyətçilərdir, elmi güclü olan ilahiyyətçilərdir. Zəif ilahiyyətçi olar, deyərəm ki, danışır da. Onlar deyir necə ki, yuxuda yatsan, əzab görsən, sevinç görsən, yeysən, içsən və s. bərzaq da onun kimi olacaq. Bəzi başqa alimlər isə deyir, yox, bərzaqdakı əzab, sevinç, yemək, içmək və s. tam realdir, tam həqiqətdir, necə ki, belə həyat yaşayırsan. Peyğəmbərin hədisi də var ki, yuxu aləmini bərzağa bənzədir. O vaxtlar yuxu görəm olmuyor ki, gəlib Peyğəmbərə deyirlər ki, bizə bərzağı, cənnəti, cəhənnəmi subut elə. Yuxu nazil olur, yuxuda bir əzab görür, bir sevinç görür, ora-bura. Gəlib Peyğəmbərə deyirlər, biz belə şeylər gördük. Peyğəmbər Əfəndimiz qadir deyir ki, bərzağınız belə olacaq. Yəni ki, necə ki, yuxu görürsünüz elə şeylər, bərzağ da onun kimi olacaq. Yəni ki, burada Peyğəmbər Əfəndimiz deyir, bərzaq da yuxu kimi olacaq. O deməkdir ki, min yuxu kimi olacaq. Bu bənzətməni nəyə görə gətiriblər? Əhlişi alimlərdə, əhlüsünnə alimlərdə, bütün alimlərdə, Peyğəmbər də içində olmaq üzrə bərzaq aləmini yuxu aləminə bənzədiblər. Yuxu aləmindən misal gətiriblər, müqayisə ediblər. Bu bənzətmə nə deməkdir? Bənzətmə o deməkdir ki, min yuxu kimi olacaqmı? Və elə bir ayə, elə bir hədisi varmı ki, bərzağın real olmağını, yəni ki, yuxu kimi olmamağını sübut eləsin. Bir də ki, insan yatanda yuxu gördüyü anda, yuxu gördüyü yerdə bir anda həqiqətən ölürsə, tam anlayırmı ki, bu ölübdür, yoxsa elə bilir rüya kimidirmi? Bir də ki, insanlar olub ki, nə qədər insan ölüb, hamısı rüyadadırlarmı, yoxsa tam həqiqət olan aləmdədirlərmi, bərzaqdadırlarmı? Və bir də dünən biri madəyir ateist, deyir ki, insan necə ki, birdən dili qatlanır, ya özündən gedir, özündən gedəndə deyir, bir anda qalxır, heç nə hiss eləmir, deyir, öləndə də insan elə hiss eləməyəcək heç nə. Bunları az da olsa qısaca etiraflı deyərsiniz də, amma çox xahiş edirəm, Yaşar ağa. Bax, belə bir uzun sual verir. Ümumiyyətlə, bərzəx həyatını yuxu ilə müqayisə etmək yanlışdır. Yuxu, çünki niyə görə? Çünki yuxu tamam başqa bir şeydir, yəni başqa bir haldır. Bərzəx həyatı isə tamam başqa bir dünyadır, başqa bir haldır. Ümumiyyətlə, bərzəx kəlməsi lüğəti mənada iki şeyin arasında olan mənasını ifadə edir. Yəni, bir şey ki, iki şeyin arasındadır, ona bərzəx deyir ərəblər. Lakin istilahi mənada və ya şəri mənada bərzəx həyatı dediyimizdə bu dünya həyatı ilə axirət həyatının arasında olan qəbir həyatı və ya qəbir aləmi olan zamana deyilir. Yəni, insan öldükdən sonra ta ki qəbirlərdən çıxıb, yəni axirətin vaqi olmağa başlanmasına qədər qalacağı dünyadır və ya qalacağı həyatdır və ya qalacağı aləmdir, bərzəx aləmi. Amma əhlüs-sünnə vəl-cəma və şiə mənbələrində bu həyatın qeyd olunmasına gəlincə, biz təbii ki, əhlüs-sünnə vəl-cəma olaraq qəbirdə sorğu-sualın edilməsinə, həmçinin qəbirdə əzabın və nemətlərin verilməsinə, olmasına, yəni iman edirik. Və bu, axirətə iman dediyimiz məad olaraq adlandırılan imanın
bir parçasıdır və ya bir hissəsidir ki, hər bir müsəlman buna iman etməlidir. Hər bir müsəlman buna iman etməlidir. Və bu, bildiyim qədəri ilə şiə mənbələrində də sabitdir. Şiə mənbələrində də təbii ki, bəzi kitabları mən qiras elədim və ümumiyyətlə, həm təfsirlərdə, həmsinin bəzi kitablarda bu barədə bəzi məlumatlar mövcuddur. Misal üçün, qeyd etmək olar, Tusinin Əməli və Məclisinin Biharul Ənvar kitabında Əli ibn Əbi Talibin Misir əhlinə, deməli, Muhammed bin Əbi Bəkir ilə göndərdiyi məktubda qeyd etdiyi və orada qəbrin nəsihətdə bulunmuşdur ki, misal üçün, Həzrət Əli radiyallahu anhu və orada buyurur ki, Yə ibadullah, mə bədəl məvti limən lə yuxfər ləxu əşəddu minəl məvti qabri fəhzəru tayqahu və dənkahu və zülmətuhu və qurbətihi innəl qabra yəqulu kullu yəvm Ənə beytul qurbə, Ənə beytul turab, Ənə beytul vəhşə, Ənə beytul dudi vəl havvam. Bax, belə bir uzun mətində Əli ibn Əbi Talib radiyallahu anhu məktub göndərir və Misir əhlinə nəsihətdə bulunur və deyir ki, ey Allahın qulları, bəs ölümdən sonra artıq bağışlanmaq yoxdur. Yəni istiğfarınızı, bu nə demək? Yəni istiğfarınızı ölümə qədər qazanın. Çünki ondan sonra artıq qəbir şiddəti mövcuddur ki, onun darlığından, onun sıxılmasından, onun zülmətindən, onun qəribliyindən çəkinin. Onun deməli, bu saydığı 4 dənə halından çəkinin. Şübhəsiz ki, qəbir hər gün deyər ki, mən yaxın olanların eviyəm, mən torpağın eviyəm, mən vəhşətin eviyəm, mən qurdların və böcəklərin eviyəm. Deməli, belə deyir Həzrət Əli radiyallahu anhu, bunu Ət-Tusi rəvayət edir Əməli kitabında 28-ci səhifədə, həmçinin Əl-Məclisi Biharul Ənvarda 6-cı cild 218-ci səhifədə. Bax, belə, yəni, ümumən bərzəx həyatını ümumiyyətlə yuxu ilə əlaqələndirmək yanlışdır. Heç bir əlaqəsi yoxdur. O, tamam başqa bir aləmdir. Yuxunu bənzətmək olar ölümə. Sadəcə fərq ondadır ki, ölüm zamanı artıq ruh bədəndən tam olaraq çıxır. Lakin yuxu zamanı isə qismən çıxır, tam çıxmır. Ona görə də yuxunu qəbir həyatı ilə və ya bərzəx həyatı ilə müqayisə etmək yanlışdır. Lakin yuxunu müqayisə etmək olar ölümlə, o da o mənada ki, onun hər ikisində ruh bədəndən çıxır. Lakin ona görə də Allah Rəsulu sallallahu aleyhi ve sellem buyurur ki, yuxu bir hədis şərifdə yuxu ölümün qardaşıdır. Yuxu ölümün qardaşıdır. Lakin yuxunu qəbir həyatı ilə müqayisə etmək yanlışdır və əsassızdır. Həmçinin Əhl-i Sünnə mənbələrində bu barədə deməli qəbir əzabı və nemətləri barədə, ümumiyyətlə ölümdən sonraki durum barədə daha təfsilatlı olaraq
deməli İmam Əhmədin Müsnəd kitabında, həmçinin Əbu Davudun, İmam Əbu Davudun, İmam Nəsəinin və İbn Məcənin və başqa mühəddislərin kitablarında Əl-Bəra İbn Azibdən rəvayət olunan uzun bir hədisdir ki, həmin hədisdə deməli Allah Rəsulü sallallahu əleyhi və səlləm ölümdən sonra insanın başına gələn hadisələri ta ki cənnət əhlindən və ya cəhənnəm əhlindən olması ilə müqayisə edir. Yəni, uzun bir hədisdir, tam hədisi qeyd etməyəcəyəm, çünki vaxt məhduddur, ona görə də sadəcə mənbələrini deməklə kifayətlənəcəyəm. Bu da İmam Əbu Davudun Sünən kitabında 4753 sayılı rəvayətdir ki, İmam Əbu Davudun Sünən kitabında 4-cü cild 239-cu səhifədə qeyd edilir ki, biz də buna iman edirik ki, qəbir əzabı və qəbir nemətləri vardır və müxtəsər, bu qədər. Təbii ki, bu mövzu böyük mövzudur, çox danışmaq olar və çox məsələlər var bu mövzunun içində, lakin biz müxtəsər qeyd etmək zorundayıq və sonda uca Rəbbimiz Allahı həmd sənə edirəm Peyğəmbərimiz Muhammed sallallahu səlləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.